Himayədar ailənin yaranması 3 mərhələdə həyata keçirilir. Himayədar valideyn olmaq istəyən şəxslərin uçota alınması, himayədar ailəyə verilmənin uşağın mənafeyinə uyğunluğunun müəyyənləşdirilməsi, müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan ilə himayədar valideyn olmaq istəyən şəxslər arasında uşağın himayədar ailəyə verilməsinə dair müqavilənin bağlanması. İlk növbədə himayədar ailə olmaq istəyən şəxslərin evinə səfər olunaraq onlarla müsahibə həyata keçirilir. Müsahibə zamanı himayədar valideyn olmaq istəyən şəxslərin həyat şəraiti, ailə tərkibi, ailə üzvlərinin himayədar ailə olmağa münasibəti dəyərləndirilir. Bu zaman himayədar valideyn olmaq istəyən şəxslərin valideynlik bacarıqları, əvvəllər hər hansısa bir uşağa qayğı göstərilməsi ilə bağlı təcrübəsinin olub-olmaması, sosial əhatələri, təqdim etdikləri referent şəxslərin onlarla bağlı fikirləri nəzərə alınır. Müsahibə mərhələsini uğurla tamamlamış himayədar valideynlərin növbəti mərhələdə evinə səfər olunaraq mənzil şəraitlərinin müayinəsi həyata keçirilir. Mənzil şəraiti müayinə olunarkən həmin evin yaşayış vəziyyətinin uşağın inkişafı və təhlükəsizliyi baxımından uyğun olub-olmadığı dəyərləndirilir və həmçinin valideynlərin yaşadıkları evin sahəsinin uşağa uyğun olub-olmadığı nəzərə alınır. Mənzil şəraitinin müayinəsi mərhələsindən uğurla keçmiş himayədar valideynlər növbəti mərhələdə 30 gündən çox olmayan müddətdə təlimlərə cəlb olunurlar. Təlimlər zamanı himayədar ailə nədir? Himayədar ailə ilə övladlığı götürmə arasında hansı fərqlər var? Xüsusi qayğıya ehtiyacı olan uşaqların inkişaf xüsusiyyətləri, uşaqların yaş dövrləri və bu zaman onlarla nə cür rəftar olunması qaydaları, bioloji valideynlərin uşaqların həyatında rolu, müəssisləşmənin uşaqlar üzərində hansı təsirlərinin olması, uşaqlara qayğı və qulluqla bağlı müxtəlif mövzulara toxunulur. Həmçinin təlim müddətində himayədar valideynlər özlərinin hüquq və vəzifələri, gələcəkdə hər hansısa bir problem yaranarsa, onu necə həll etməli olduqları və hara müraciət etməli olduqları ilə bağlı məlumatlandırılırlar. Himayədar valideynlər təlim mərhələsini uğurla başa vurduqdan sonra himayədar valideynlərə uyğun uşağa uyğun himayədar valideynin seçilməsi mərhələsi həyata keçirilir. Növbəti mərhələdə himayədar valideynlərlə uşağın yerləşdiyi müəssisədə uşağın görüşləri təşkil olunur və bu görüşlər müvafiq sosial işçi tərəfindən izlənilir. Əgər görüşlər uğurla yekunlaşarsa, görüşlərin sonunda himayədar valideynlərlə müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum arasında müqavilə bağlanır. Müqavilə ən azı 1 ay, ən çoxu isə 1 il olmaq müddətinə bağlana bilər. Lakin himayədar ailədə qalmaq uşağın mənafeyinə uyğun olarsa, sonrakı mərhələdə müqavilənin müddəti uzadıla da bilir. Uşaqlar himayədar ailəyə yerləşdirildikdən sonra onların ayda bir dəfədən az olmamaq şərti ilə monitorinqləri həyata keçirilir. Monitorinqlər həm xəbərdarlıq edilərək, həm də xəbərdarlıq edilmədən həyata keçirilə bilər və bu zaman monitorinqlərdə uşaqların ailədəki qulluq qayğı vəziyyəti, onların sağlamlıq vəziyyəti, himayədar valideynlərin sağlamlıq vəziyyəti, ailənin uşağın ailəyə uğurlaşması kimi bir neçə məqamlar dəyərləndirilir. Himayədar ailə olmaq üçün qan bağın vacib deyil. Yetər ki, ürəyin böyük olsun.